Mən cəmaatın burada çox sıx dayanmasını, ürəyi sıxılanlar var, bunların hamısını nəzərə alıram. Burada bugün çıxış eləmək istəyənlər, söz demək istəyənlər həddindən artıq çoxdur. Həddindən artıq çox məktublar gəlib. Çoxlu təkliflər var, bu təkliflər hamısı ümumiləşdirilir. Və biz indi qərara gəldik, qətnamə Moskvaya böyük bir dəstə Azərbaycanlı bizim dostlarımız tərəfindən aparılacaq. Mən bizim hamımızı, burada yığışan dostlarımızı, bizim bacılarımızı, qardaşlarımızı, hamısını bugünkü xalqın gücünü nümayiş elətdirən bu böyük təntənəli, bəlkə ağrıdan yığışmışıq, bəlkə acıdan, bəlkə dərddən yığışmışıq. Amma bu dərddi günümüzdə biz xalqın böyük gücünü görürük, qüdrətini görürük. Mən xalqdan xahiş eləyirəm, bu gücü qoruyaq, bu gücü axıra kimi təmkinlə, səbirlə qoruyaq. Və mən istəmirəm buradakı cəmaatın bu toplantısından, bu yığıncaqdan kimsə sui-istifadə eləsin. Və yığışanları əmin eləyirəm ki, axşam bizim bugünkü bütün nümayişin gedişi Azərbaycan televiziyası ilə göstəriləcək. Buna tam arxayın olun və Moskva televiziyası içində xüsusi proqram hazırlanır. Mən istəyirəm ki, biz xalqımızın nəcibliyin, xalqımızın böyülüyün bir daha göstərək. Bir daha sübut eləyək ki, biz Azərbaycan xalqı, müdrik xalqdır, sözünü də, işini də bilir və ona görə də bizi heç bir əyri əllər, heç bir yad qüvvələr əyri yollara, təfriqiyə sövq eləyə bilməz. Qardaşlar, xalqın mübarizəsi min illər boyu gəlir, yüz illər boyu gəlir. O mübarizə heç vaxt qurtarmayıb, heç vaxt da qurtarmayacaq. Biraz müdrik yanaşaq. Niyə sizə elə gəlir ki, hər hansı bir məsələ bu gün qoyuldu, həmin gündə həll olunacaq. Azərbaycan xalqı vuruşa-vuruşa gəlib, daim vuruşda olmuşuq, bundan sonra da mübarizə gedəcək. Amma imkan verin, mübarizəni başa çatdırmaq üçün imkan verin. Düşünək, daşınaq və bizim məclən dairələrdə verdiyimiz tələbləri qəbul elətdirə bilər. Ona görə də mən sizdən çox xahiş eləyirəm. Qoy bizim burada analarımız, bacılarımız, uşaqlar əziyyət çəkməsinlər. Tətil qışqıran yoldaşlar, bircə dəqiqə, qulaq as. Tətil qışqıran yoldaşlar, heç kimə öz iradəsini zorla qəbul elətdirmir. Və biz heç vaxt imkan verməliyik. Bu meydana toplaşan Azərbaycanlıların mənafiəyi əlindən alınsın. Heç vaxt icazə imkan verməliyik onlara qarşı zor tətbiq olunsun. Kimin ürəyindən keçir qala bilər. Amma analar, bacılar, yorğun adamlar var. Sakitcə aralanır, xahiş eləyirəm, onlara yol verir. Bununla da bizim bugünkü mitingimiz bağlı elan olunur.